Kanalonçu baskılar öz ampulasında yenidən davam edir. Bu gün səhər saatlarında Kanalonçun ofisinə iki mülki geyimli şəxs gəlib. Özlərini polis idarəsinin əməkdaşı kimi təqdim ediblər. Ancaq hansı idarədən gəldiklərini gizlədiblər. Kanalonçun rəhbəri Əziz Orucovla və Kanalın əməkdaşı İsmail İslamoğlu ilə bağlı suallar veriblər. Son zamanlar keçmiş siyasi məhbus Kanalonçun rəhbəri Əziz Orucova qarşı baskılar yenidən artmağa başlayıb. Onun ofisə gəlib getməsindən sonra izlənməsi halları yaşanır. Baş verən bu hadisələrin arxasında nə dayanır? Yenidən baskıların yaşanması, kanalda gidən verilişlərin ciddi narahatlıq doğurması heç şübhəsizdir. Özünü təqdim etməyən bu şəxslərin özlərini gizlətməsi də müəyyən suallar doğurur. Azərbaycanda müstəqil mətbuat orqanı olaraq fəaliyyət göstərən, qarşı tərəflərə özünü ifadə etmək imkanı yaradan bir mətbuat orqanı olaraq izlənməyimiz çox narahatlıq doğurmaqdadır.